olsun. ATV Xəbərin 15 buraxılışını təqdim edirik. Studiyada Aydan Şıxəliyevada əvvəlcə anonslara nəzər salaq. Doğma yurda qayıdışın bir addımlığında. Sabahdan Füzuli şəhərinə ilk köç başlayır. Xocavənddə qeyri-qanuni erməni silahlılarının fortifikasiya qurğuları quraşdırması cəhdinin qarşısı alındı. Müdafiə Nazirliyi məlumat yaydı. Ukraynanın azad edilmiş ərazilərində Ermənistan istehsalı olan piyada əleyhinə minalar aşkar edildi. Havay adalarında meşə yanğını qurbanlarının sayı 110 nəfərə çatdı. Frankfurt havalimanını su bastı. 70-ə yaxın reis üzrə uçuş dayandırıldı. İndi isə ətraflı. Prezident İlham Əliyev Kəlbəcər şəhərində tikinti, təmir və bərpa işləri üçün maliyyə vəsaiti ayrılması haqqında sərəncam imzalayıb. Sərəncama əsasən Kəlbəcər şəhərində tikinti, təmir və bərpa işlərinin layihələndirilməsi və həyata keçirilməsi məqsədi ilə Şərqi Zəngəzur İqtisadi rayonunda 2 saylı bərpa, tikinti və idarəetmə xidməti publik hüquqi şəxsə 80 milyon manat vəsait ayrılıb. İşğaldan azad edilən ərazilərə böyük qayıdış planı çərçivəsində sabahdan Füzuli şəhərinə ilk köç başlayır. 30 ildən sonra doğma yurda qayıdışın həyəcanını yaşayan sakinlər sevincini əməkdaşımız Nərmin Malik qızı ilə bölüşüblər. İzləyək. Birinci getmək həm şərəflidir, həm də məsuliyyətdir. Biz gərək orada gedib elə bir yaşayaq ki, o şəhidlərimizin ruhu şad olsun. O tövçükləri qan, elə-eləmək ki, o torpağı yoğurmalıyıq. Bütün dünya baxsın, görsün ki, doğrudan da indiki qayıdış zamanı bunların sakinləri, köşkünləri yerlərinə qayıdırlar. Qayıdış. Bu dəfə bu gözəl kəlmə Füzulilər üçün səslənir. Qəmbər kişi deyir ki, məcburi köşkünlük, torpaq həsrəti. Bu sözlərdən cana gəlmişdilər. İndi isə səslənən qayıdış kəlməsinin düz 30 ilə yaxın arzusunda olublar. Füzulilər yurduna qayıdır. O bulağımızın suyuyla çəkik, adadan köbrəlir, heç təsbir eləmək olmur varlı. Vətən belədir, Süleyman Rüstəmin bir yaxşısızı var, deyir, hər yerdə şərəfləndirən insanı vətəndir, xoşbaxt edən sevgili cananı vətəndir. Müsahibim deyir ki, Füzuli dolu xatirələrdən övladlarına danışdıqca onlarda yaranan maraq onu daha da sevindirir. Övladları orada doğulub böyüməsə də, onların da qayıdışı səbirsizliklə gözləməsi torpağa olan bağlılığın göstəricisidir. Qəmbər kişinin ömür gün yoldaşı Bahar xanım isə əslən Zəngilanın Ağalı kəndindəndir. Elə ona görə də qayıdışa hazırlıqdan danışdıqca sözünün bir ucu hey gedib çıxırdı Zəngilana, Ağalıya. Deyir, Ağalını görəndə içində yaranan gurur hissini, bir də yaşamaq Füzuliyə qayıdanda təkrarlanacaq. Yığmışıq, hər yerə basdırmışıq, o biri otaq, buranı yığmışıq ki, bir dənə o gün, o saat, o dəqiqəni gözləyirik ki, desinlər ki, siz bugün sabahlarım gedirsiniz, biz sevincinə yatmadan həmin o günü gözləyək də, yəni köçək. Həsrət dolu illər sona çatır. Hər ötən gün Hüseynovlar ailəsi üçün xoşbaxt günə çatmaq deməkdir. Biz isə arzulayırıq ki, Bahar xanımın çayından elə onların təzə evində, yəni Füzulidə içək. Nərmin Malik qızı, Manav Quliyev, ITV Xəbər. Bugün saat 11:55 radələrində Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələri Azərbaycan ordusunun Xocavənd rayonu istiqamətində yerləşən mövqelərinin qarşısında kənd təsərrüfatı işləri adı altında atəş dəstəyi ilə uzunmüddətli fortifikasiya qurğularını quraşdırmağa cəhd göstəriblər. Bölmələrimizin gördüyü təxirə salınmaz tədbirlər nəticəsində aparılan işlər dərhal dayandırılıb və bu işlərə atəş dəstəyi verən qanunsuz erməni silahlı birləşmələrinin mövqeləri susdurulub. Məlumatı Müdafiə Nazirliyi yayıb. Ermənistan BMT Təhlükəsizlik Şurasından növbəti dəfə öz şantaj kampaniyası üçün istifadə etmək istəsə də uğursuzluğa düçar olub. Azərbaycanın ortaya qoyduğu mövqə isə bir sıra ölkələr tərəfindən də dəstəklənib. Əgər Ermənistan yardım etmək istəyində səmimi olsaydı, bu dərhal baş verərdi. Həqiqətən də bir neçə gün əvvəl Təhlükəsizlik Şurasının bəzi üzvlərinin fəal iştirakı nəticəsində praktiki olaraq bu mümkün idi.
Bu təkcə Ermənistanın imtinası nəticəsində baş tutmadı. Ermənistan məsələni həll etmək niyyətində deyil. Bunun əvəzində beynəlxalq səviyyədə manipulyasiya və çaşqınlıq səylərini davam etdirmək məqsədi ilə regionda gərginliyi süni şəkildə alovlandırır. Problemi kontekstə uyğun həll etməliyik. İlk növbədə Azərbaycanın qanuni maraqlarını nəzərə almaq lazımdır. Həmçinin Azərbaycanın suverenlik hüququna hörmət etmək lazımdır. Azərbaycan artıq Laçın dəhlizi, Laçın yolunun sui-istifadəsindən, o cümlədən qanunsuz silahlı birləşmələrin, silah sursatın, piyada əleyhinə minaların daşınmasından narahatlığını bildirib. Lakin Azərbaycanın bu narahatlıqları nəzərə alınmayıb. Tərəflərin qonşularının suverenliyi, ərazi bütövlüyünə hörmət etməsi, mübahisələrin dinç yolla həllinə hazırlıqlı olması çox vacibdir. Hər iki tərəfin kompleksli sülh müqaviləsinə nail olmaq üçün uzunmüddətli danışıqlar planına sadiqliyini alqışlayırıq. Söhbət humanitar məsələdən gedirsə, bütün variantları nəzərdən keçirmək lazımdır. Bura digər yollar, həmçinin təklif olunan Xankəndi-Ağdam yolu da daxildir. Ermənistanın BMT Təhlükəsizlik Şurasından növbəti dəfə öz şantaj kampaniyası üçün istifadə etmək cəhdi uğursuzluğa düşər oldu. Ermənistanın sözü gedən ali orqanı bu cür manipulyasiya və istismar etmək səyləri ilə bağlı Xarici İşlər Nazirliyi bəyanat yayıb. Bəyanatda Ermənistanın post-münaqişə dövründə normallaşma gündəliyinin irəli aparılması baxımından qeyri-məhsuldar, son dərəcə destruktiv olması vurgulanıb. Aparılan müzakirələr Azərbaycanın Ağdam-Xankəndi yolundan istifadə təklifinin beynəlxalq ictimaiyyə tərəfindən müsbət qarşılandığını və yüklərin Azərbaycanın Qarabağ bölgəsinə qanuni və şəffaf şəkildə çatdırılmasını təmin etmək üçün Ermənistanın yaratdığı maneələrin qəti şəkildə aradan qaldırılmasının labüdlüyünü bir daha göstərdi. Azərbaycan Ermənistana iki ölkənin bir-birinin suverenliyinin, ərazi bütövlüyünün və sərhədlərinin toxunulmazlığının qarşılıqlı tanınması və Qarabağ bölgəsində yaşayan erməni əsilli sakinlərin müvafiq beynəlxalq mexanizmlərə uyğun olaraq bütün hüquq və azadlıq larını təmin etməklə bərabər hüquqlu vətəndaş kimi reinteqrasiya siyasətini qorumaqda əzimlidir. Azərbaycan Ermənistanın məsələlərin həll yolunun konstruktiv qarşılıqlı fəaliyyət, habelə beynəlxalq hüquq normalarının və bu çərçivədə götürülmüş öhdəliklərin vicdanla yerinə yetirilməsindən keçdiyini nəhayət ki anlayacağına ümid eləyir. Ukraynanın azad edilmiş ərazilərində Ermənistan istehsalı olan piyada əleyhinə minalar aşkar edilib. Bu barədə İnformasiya Müqaviməti Qrupunun hərbi siyasi şərhçisi Aleksandr Kovalenko öz Telegram kanalında məlumat verib. O bildirib ki, ərazidə Ermənistan istehsalı olan E-001 piyada əleyhinə minalar aşkarlanır. Aleksandr Kovalenko minaların Ermənistan istehsalı olduğuna şübhə etməməsinə aydınlıq gətirərək deyib ki, onlardan özü şəxsən Qarabağda görüb. Ermənistanın Rusiya ordusuna əvvəllər belə minalar verməsi barədə məlumatın olmadığını da qeyd edib. Türkiyə Liviyada hərbi baza qurur. Məlumata görə Türkiyə bu məqsədlə Liviyanın Aralıq dənizi sahilində yerləşən Əl-Xums limanını 99 il müddətinə icarəyə götürüb. Qurulacaq hərbi baza ilə Türkiyə Şərqi Aralıq dənizində ərazi sularına nəzarəti gücləndirməklə yanaşı ticarət gəmlərinin təhlükəsizliyini təmin etmiş olacaq. Havay adalarında meşə yanğını qurbanlarının sayı 110 nəfərə çatıb. Adada yanğının nəzarət altına almaq hələ də mümkün olmayıb. Alovla mübarizəyə güclü külək mane olur. Maui adasından başlayan yanğın 1300 tikilini külə döndərib. Hazırda itkin düşənlərin axtarışları davam etdirilir. Yerli hökumətin bildirdiyinə görə xilas edicilər indiyə də fəlakət zonasının təxminən 1/3-ündə axtarış apara bilib. Kanar adalarını isə meşə yanğınları cənginə alıb. Adadakı Dağlıq Milli Parkda baş verən yanğınlar 24 saat ərzində 1800 hektar əraziyə yayılıb. Ötən ayın ortalarında Kanar adalarının bir hissəsi olan La Palmada başlayan idarə olunmaz meşə yanğını səbəbindən azı 4000 nəfər təxliyə edilib. Si quieres que quite los días los quito. Yo los había cogido para el hierro y te acuerdas que te
Almanya'nın Frankfurt havalimanında xaotik vəziyyət yaranıb. Belə ki, güclü yağışdan sonra baş verən daşqın uçuşların təxirə salınmasına gecikmələrə səbəb olub. Ötən gecə 70-ə yaxın reis üzrə uçuş dayandırılıb. Bu səbəbdən sərnişinlər havalimanında qalmalı olub. Şiddətli yağış və fırtınanın bir sıra əyalətlərə mənfi təsir göstərdiyi qeyd edilib. Çoxlu sayda yanğın söndürən səhərə qədər evlərdən, küçələrdən və yeraltı keçidlərdən suların kənarlaşdırılmasına çalışıb. Bakı metropolitenindən istifadə edənlərə şad xəbər. Yaxın zamanda yeni stansiya istifadəyə veriləcək. Daha çox Nəsimi rayon sakinlərinin nəqliyyat sarıdan işini asanlaşdıracaq və şərti adı B4 olan stansiya 2025-ci ildə onların ixtiyarına veriləcək. Bakı metropoliteninin Bənövşəyi xətti üzrə 4-cü stansiyasının inşası davam etdirilir. Qurum rəsmisinin məlumatına görə, həmin stansiyanın 2025-ci ilin əvvəlinə qədər təhvil verilməsi nəzərdə tutulub. Bənövşəyi xətti üzrə işlər davam etdirilsə də, açılmaz düyünə çevrilən Həzə Aslanov 2 stansiyası barədə bunu demək mümkün deyil. Xətai stansiyasından Həzə Aslanova qədər olan 3 stansiyanın inşası və tunellərin tikilməsi işləri aparılmalı idi. Ona qədər 3 stansiya mütləq tikilməlidir və tunellər inşa olunmalıdır. Üç stansiya Xətaydan sonra Ağşəhərin girişində NZS adlandırılan qəsəbəyə giriş sahəsində üçüncü bir stansiya olacaq Nargilə kimi tanınan məşhur ərazinin yaxınlığında Bakı avtomobil zavodu, keçmiş avtomobil zavoduna yaxın ərazilərdə. Yəni hər zaman, hər hansısa bir bu məsələ ilə bağlı irəliləyiş olarsa işlərə başlanılacaq. Görünən odur ki, bu məsələ hələ insanları uzun müddət intizarda qoyacaq. Çünki problemin həlli tək bir qurumun fəaliyyətindən asılı deyil. Bakı şəhərinin baş planına uyğun olaraq, ya da ki, metropolitenin stansiyaların xətlərinin inkişaf etdirilməsi planına uyğun olaraq, inanıram ki, bundan sonraki dövrdə həmin məsələlərə aydınlıq gətiriləcək. Hazırda isə Cəfər Cabbarlı stansiyasında əsaslı təmir işləri aparılır. Stansiyanın yan divarında betonlama işləri tamamlanıb və yararsız konstruktiv elementlər bərpa olunub. Qatarların rahat hərəkəti üçün yolun üst hissəsində müvəqqəti quruluş elementləri inşa edilib. İşlər başa çatdıqdan sonra stansiya sərnişinlərin istifadəsinə veriləcək. Amma nə vaxt olacağı barədə açıqlama verilmədi. Hürü Əliyeva, Bənövşə Nazimqızı, Arif Həsənov, İTV Xəbər. Yaşad düşərgəsinin 5-ci həftəsində yeni yetimələr günə proqramlaşdırma təlimi ilə başlayıblar. Masterclass ərzində proqramlaşdırmada ardıcıllığın əsas elementləri müzakirə edilib. Günün ikinci yarısında yeni yetimələrin görüşünə gələn DJ Fatih iştirakçılar arasında bilik yarışı keçirib. Axşam isə düşərgə iştirakçıları bir yerdə film izləyiblər. Burada kodlaşdırma ilə məşğul oluruq. Çox maraqlıdır. Scratch-də həm öz fantaziyamızdan yeni fantaziyalar qururuq, özümüzdən yeni proqramlaşdırmanı öyrənirik. Düşünürük ki, bu masterclasslar çox böyük rol oynayır. Uşaqların belə deyək, sosial və texniki bacarıqlarında, analitik düşünmə bacarıqlarında və həmçinin gördüyünüz kimi komanda ilə birgə işləmə bacarıqlarında müsbət rol oynayır. Uşaqların bu qədər öz üzərində işlədiyini müşahidə etmək, onlara verdiyimiz sualları ilk sətirindən artıq söhbətin nədən getdiyini tutub doğru cavablar verə bilmələri yarışımızı çox dolğun etdi. Digər tərəfdən isə mən sevindim ki, son bir il ərzində uşaqlar öz üzərində bu qədər çox çalışıblar və yekunda onlardan doğru cavablar almaq yəni, ürəyim yerinə gəldi. Çox xoş təəssüratlarla düşərgədən ayrılıram. Ümid edirəm ki, uşaqlar da eyni hissləri evlərinə aparacaqlar. Və sonda, Böyük Britaniyanın Cornwall qraflığının 99 yaşlı sakini Pauline Martin hələ də işdən ayrılmaq istəmir. Yaxınlarının uzun illərdir təkidinə baxmayaraq, o pensiyaya çıxmaqdan imtina eləyir. Özünü dərk edəndən ailə biznesi ilə toxum satmaqla məşğul olan və artıq yaşı yüzü haqlayan qadın bütün müştərilərini yaxşı tanıyır. O, hər gün təxminən 2 kilometr məsafə qət eləyərək məhsulları ünvana şəxsən çatdırmaqla məşğuldur. Britaniyalı uzun ömürlü qadın çox yaşamağın sirrini həyat eşqində görür. Qeyd eləyək ki, bir qədər
əvvəl kifayət qədər gümrah görünən 101 yaşlı Amerikalı qadın Jane Burns da təxminən eyni fikirləri açıqlamışdı. Çox yaşamaq üçün insan həmişə işinin üstündə olmalıdır deyə Amerikalı uzunömürlü düşüncələrini bölüşmüşdü. Bu saatlıq bu qədər. Sağ olun, salamat qalın.